Xallava kəndinə çatırıq. 1 kilometrdə geçsək Xallava kəndidir. Harasa bir 3-4 kilometr piyada gəlmişik. Burada bizim Xallava kəndimiz. Xallava kəndimiz atamın doğulduğu kənd. Kəndə yaxınlaşırıq. Bir az qalır. Dərənin o tayında Xallava kəndidir. Bu dərənin, bu çayın deməli. Buradan görsənir. Məmmədli çayıdır. Bu dərədən gedən çay. Məmmədli çayıdır. Məmməd çayının o tərəfləridir. O tərəfdən gələn çay Xallava çayıdır. Bakmam neçə kilometr gəldik? Vallahi 3'ten çok olar. 3 kilometrdən çoxdur hə. Bəli, 3 kilometrdən çoxdur. İndi biz Məmmədli çayına yenirik. Çox maraqlı yerdir, çox mənzərəli yerdir. Çox gözəl bir yerdir. Gözəl bir dağ kəndidir. Bəli. Allah ermənilərə lənət eləsin. İşğal elədilər, darmadağın dağıtdılar bütün kəndlərin hamısını. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Prezidentimizin Allah canını sağ eləsin. Allah qazilərimizin canını sağ eləsin. Döyüşdülər, vuruşdular. Canları, qanları bahasına torpaqlar azad edədilər. Gedə bilirsən hə? Buradan yol açdıq. Bir zığır açmışıq, buraya gedirik. Aşağıda bir çay gəlir oradan. Məmmədli çay deyirlər. Yeniliyində həmin çayın qırağına. Ha? Bak ben o Qarı qışlaqdan gələn o çay deyil, həmin çaydır. Bəli, bəli, Qarşıdan gəlir Bəxtiyarıda. Bəxtiyarda çıxandır da. Hə, bəli, Bəxtiyarda gəlir Bəxtiyar çayını qoğursan çay. Suyu da içməlidir. Bu deyəsən Şurnuxu tərəfdən gəldi, hə? Bu gəlin qayası var, gəlin qayası. Hə. Bax orada bir dərə var. O dərədən gəlir Səfərcidir. O ermənilər orada kanalizasiya suyu da axıtmır görən. Oradan Şurnuxu kəndidir, Şeytandır, Güvərəbatdır, sonra Məmmədli kəndi, burada Xallava kəndidir. Hə, onda bu elə dərələrin bulaqları da birləşib gəlir. Xallava da kəndi arasında Xallava çayına birləşir. İkinci burada bir dənə çay var, Xallava çayı. O çayda mənbəyi Dibili kəndindən başlayır. Aşağı yuxarı Dibili kəndi. Xallava çayı da var, elə mi? Bəli, ikinci bir çay da var. Hə, onda onlar burada birləşirlər də. Xallava kəndi arasında birləşir. Burada yox, qarşıda bir. Qabaqda. Qabaqda, burada yox. Hə. Elə ki, bura meşədir. Çay da buradan dərə ilə axır. necə ki, Kür, Araz, Sabirabadda birləşir. Tək getməyin də, gözlüyün bir yerdə gedək. Abi, biraz yavaş get da. Sabir əmi, gözlə bir yerdə gedək da. Oradan bir gəlmişsin, şəkildə bir şey düşsün. Biraz bizi gözlüyün. Meşədə hamısı palıd ağaclardır, baxın. Göründüyü kimi palıddır, zoğal ağacıdır. Alça ağacıdır, almadır, əzgildir. Çox gözəl, sərin bir yerdir. Yolunuzu açırıq. Buyur, gəlsən gəl. Altından əyilsin. Hadi bu. Ehtiyatlı ol, gözüne kan batar. Bunlar hara girdilər? Hayat damağı da, sayda başladı göster. Çayın qırağına çatıblar onlar. Dayanın orada. Gözləyin orada. Orada gözləyin. Baba şey diyebilirsən, ha? Ha? Yoruldun? Yeri git. Yeri yeşələsin, yeri. Ay sağ ol, çek. Sen igid oğlansan ki, gəlib çıxımsan bura. Çok can şeyler. Nə? İdan.
Hə, yox, burada iğdə nə gəzir meşədə? İğdə deyil, palıqdır, palıq. Nəhayət ki, gəldik, çatdıq. Məmmədli çayı. Məmmədli çayı. Məmmədli bu qayı, sərin gözlər. Sərin düşməsidir. Hallava kəndinə çatırıq. Bir azca yolumuz qalıb. Məmmədli çayını keçdik. İndi yolumuz Hallava'yadır. Ha, bu da Hallava kəndi. Hallava gəldik çatdıq. bizi qarşılayır. Axırda çatdıq. Çox çətin yollar keçdik. Halal olsun hər sizə. Gəldik çatdıq. O boyda dərəni, təpəni aşağı gəldik, çıxdınız bura. Şükürlər bu günə şükürlər. Yorulmam sənə? Yeri, mökəm get. Ata budağı bırakacak, kapalı bırakacak. Gece iner, deniz susar, bir ninni kalır dillerde. Büyük anam derdi, dinle kızım, bir gece ansız geldi. Kapılar çaldı sessizce, yollar bizni aldı. Yanam güzel vatanım oy, toprağımızdan ayırdılar. Ne istediniz bizden, Allah sorar bu zulmünü. 15 dakika verdiler, toplanıp çıktık evimizden. Vagonlara doldurdular, yollar uzadı gözümüzden. Açlık, hastalık içinde nice canlar tükenip gitti. Kimseye izin de vermediler, sessizce ağlayıp kaldık biz. Oy yanam güzel vatanı oy, toprağımızdan ayırdılar. Ne istediniz bizden, Allah sorar bu zulmünü. Mən Əhmədov Sabir Seyfaloğlu 1955-ci ildə Hallava kəndində, yəni bu kənddə anadan olmuşam. Burada təhsilimi almışam, burada oxumuşam. Sonra isə instruktorunuzun Sumqayıtda yerləşmişəm. Kəndimiz haqqında məlumat verirəm, çox qədim, hardasa 12-ci əsrə gəlib çatan bir kənd olub. Kəndimizin əhalisi 90-a yaxın olub. Yuxarı kəndlərdə, dardan yuxarı deyilir, ilk məktəb bizim kənddə açılıb. Kəndimizin 1-ci Dünya Müharibə 41-45 müharibə dövründə
böyük qəhrəmanlar olub. Məsələn, Nəcəfov Şəkəralı, Sıravi kolxozçu gedib, müharibəyə mayor qayıdıb. Ondan başqa şəhidlərimiz olub 90-cı illərdə. Əsədov Nadir, Əhmədov Elçin Humayoğlu, Azər Quliyev və başqalar olub. Kəndimiz çox mehriban, səmimi cəmaat olublar. Bir-birini çox istəyiblər. Xeyri, şəri yaxşı olub. Bu kənd yeganə kənd ki, 19-cu ilə qədər saytımı qurgunca heç bir xarici quldurlar, qaçaqlar bizim kəndə girə bilməyiblər. 20-dən yuxarı 40-45-də şəhid vermişik. Bura mənim evimdir. Görsünüz dağılıb, boş xaraba qalıb. Bu tərəfdəki qalan budur, ermənilər burada yaşayıblar. Hər şeyimizi talan edir. Kəndimiz xarabalıqdır. Mən bəri başdan Malik müəllimə öz minnətdarımı bildirirəm ki, çox sağ olsun, bizə şərait yaradıb gəlmişik kəndimizə. Bir də Vüqar müəllimə də böyük təşəkkür edirəm. Çünki 5 kilometr yolu piyada bizimlə bərabər sabah geyib gəlib burada çəkiliş aparıb. Çox sağ ol, Allah səndən razı olsun. Mən arzu edərdim ki, gələcəkdə bu kəndimiz abadlaşsın, burada gələn yaşayaq və bu kəndən həmişə fəxr edək. Kəndimizin də çox belə gözəl insanları var. Allah canınızı sağ eləsin. O gün olsun ki, qaydasız öz doğma yurdunuzda. Çox sağ ol. Bir də əlavə istəyirəm ki, yaxşı bir idmançımız da olub. Dəfələrlə Avropa və dünya çempionu Elnur Əhmədov olub. Hə, o Xallava kəndindən də eləmi? Bu kənddəndir, burada 13 yaşı müharibə başından burada yaşayıb, buradan köçüb gedir. Amma Sumqayıtda doğulmasına baxmayaraq bir aydan sonra 40'ı çıxan sonra gəlib bura. Burada əsl bu kəndin sakini olub. Hə, Allah var eləsin, Allah canını sağ eləsin. Sağ olun, çox gözəl kənddir bura. Dağların arasında, belə nətər deyim, çox gözəl mənzərəli, amma yolu yoxdur da. Yol belə çox çətindir. Çox çətinliklə gəldik bura, indi o kadrlarda da var. Amma çox mənzərəli yerdir. Bunu unutmaq olmaz da yurt yerlərdir. Gözəl ki yerdir. Burada da böyük xatirələr var. Bu, burada neçədən ev olub əvvəllər? Hardasa 90'a yaxın ev olub burada. 93-cü ilə qədər, yoxsa onlar? Yox, əvvəllər 60-cı illərə qədər. 90'a gəlib çatanda 93'də 7 ev qalmışdı. Yaşlı nəsil idi. Amma bu Sumqayıtda yaşadığımıza baxmayaraq, biz insanlar o vaxtda gənclər idi. Heç vaxt bu kəndi unutmamışdıq. Kanikulu, yayı, bayramları hamımız burada keçirirdi. Bütün kəndin cavanları. Yenə də gəlirik, gedirik, indi biraz yolumuz yoxdur. Hə. O aşağıdan da çay gedirdi, orada da. Ha, iki tərəfli çay gedir. Məmmədli çay deyirlər, değil mi? Məmməd çayı, o sağdan da Xallava çayı, böyük əkin sahələri. Deməli, Xallava çayı bu tərəfdən gedir, dərənin. Xallava çayı bu tərəfdən gedir. Quru dərdə birləşirlər, oradan da gedib Baxtiyarda birləşirlər, Bərüşət çayına. Çox belə, hamısı bulaq suları, çay deyəndə bulaq sularıdır. Bəli. Normal çaylardır. Allah prezidentimizə can sağlığı versin. Dəmir ümumluqdur, torpaqlarımızı qaytardı. O zaman Malik müəllimə də öz minnətdarımızı bildiririk. Şərait gəlib buralar görürük. Şəhidlərimizə Allah rəhmət eləsin. Kəndimizdən 3 şəhid oldu. Hamısına minnətdaram. Vüqar müəllim, sizə də təşəkkürümü bildirirəm. Gəlib bizim kəndimizə çəkil aparırsınız, bizlə bərabər. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizin canını sağ eləsin. Allah köməyiniz olsun. Çox Allah canınızı sağ eləsin. Allah ömür versin. Sağ salamat qayıdıb gələk öz doğma yurdumuza. Çəkdim bala, çox sağ ol. Xoşdur, xoşdur. Ha, bura bizim həyətimizdir. Çox maraqlı yerdir. Ha, çox da bu qoz ağacların elə bir ki, qozu atam özəymişdi. Sonra aşağıda incir ağacı var. Qara incir ikə böyük olur. O tərəfdə də ağaclarımız var. Bir iki dənə tut qalıb. Bizdə 100'dən yuxarı kənddə qoz ağacı vardı. Hər bir həyətdə vardı. Meyvə ağaçlarımız vardı, quruyub tələf olub. Yaxşı kartof, soğan, bostan olurdu burada. Bulaq suyu var idi, su gəlirdi bura ümumiyyətli kəndə. Kəndə hə, yuxarıda bulağımız var, o bulaqdan gəlirdi. Hüseynəli bulağı deyirdilər. Hər qapıya gəlirdi, yoxsa elə gelib oradan gətirdiniz? Yox, qapıya gəlirdi. Artla gəlirdi. Sonra burada da Çalada Dəfindalı bulaq var idi. Deməli burada neçə dənə bulaq olur? 1, 2, 3 dənə var da? 1, 2, kəndin içində 3 dənə bulaq var idi. Yəqin ki, hal-hazırda gələr o sular. O sular indi gəlirlər, hə. Allah var eləsin, Allah canı sağ köməyiniz olsun. Qəşəng şəraitimiz vardı, nə bilmir valla. Sumqayıtda heç nə almırdıq, hamısını kəsdən atardıq.
Mən Babayev Vaqif Seyfalı oğlu, Qubadlı şəhər sakini. Bugün biz benim atamın doğulduğu, boya başa çatdığı Xallabad kəndinə gəlməyi qərarı aldıq. Bunun üçün biz Göyərci kəndinə gəldik və Göyərci kəndindən sonra Xallabaya gəlmək üçün demək olar ki, yol yoxdur. Və bunun üçün ona görə də biz piyada kəndə gəlməyə qərarı aldıq. Göyərci kəndinin Xallabad kəndinin arasında olan məsafə 5 kilometrə yaxın bir yoldur. Və uzun müddət burada erməni işğalına qaldığına görə və burada yaşayış olmadığına görə bütün yollar keçilməz haldadır. Lakin bütün bu çətinliyə, bütün bu ağırlığa, buna baxmayaraq biz qərarımıza qəti idik və Xallabad kəndinə gəlməliydik. Çünki mənim atam, bibim, qohum əqrabalarım hamısı bu kənddə doğulub, bu kənddə böyüyüblər. Ondan sonra isə müəyyən yerlərə bu kənddən köçüb gediblər. Xallabad kəndi çox böyük kənd olub. Bu ərazidə olan kəndlərin içərisində ən böyüyü Xallabad kəndi olub. 90'a yaxın ev olub burada. Sonra isə bu kənddə kolxoz bu kənddə olub. Məktəb burada kənddə, sovetlik, yəni bu kənddə, mağazayım kənddə olub. Müəyyən çətinliklərə, müəyyən səbəblərə görə kənddə yavaş-yavaş evlər, kənddə adamlar köçüb gediblər. Bu ətraf olan kəndlər də demək olar ki, onlar da köçüb gediblər. Xallabad kəndinin ətrafında olan kəndlər Məmmədli kəndi, mən deyərdim. Tamamilə onlar köçüb getmişlər və onlar Bəxtiyarı kəndi var, Qubadlıların Bəxtiyarı kəndi və orada məskunlaşmışlar. Xallabad kəndinə yaxın olan Qarqışla kəndi də, onlar da köçüb getmişlər. Eyni zamanda Mistan kəndi, o da Xallabad kəndinin yaxınlığındadır, bu kəndə köçmüşdür. Bu kəndin mənzərəsi çox gözəldir, təbiəti həqiqətən çox gözəldir. Əsl belə istirahət eləməli, yaxşı bir ərazidir, yaxşı bir yerdir. Kəndin ərazisindən 2 dənə çay axır. Biri Məmmədli çayıdır, biri isə Xallabad çayıdır. Məmmədli çayı və Xallabad çayı, hər iki çay Xallabad kəndi arasında Quru Dərə deyilən bir yerdə bunlar birləşir, sonra isə axıb gedib Bərküşat çayına tökülürlər. Bugün mən bura tək gəlməmişəm, özümlə 3 oğlum gəlib, mənim nəvələrim buradadır və onlar bu kəndə birinci dəfə gəliblər. Mən də bu kənddə əvvəllər olmuşam. Kəndin xeyir işində, başqa işlərdə, hər işlərdə iştirak eləmişəm. Bugün mən nəvələrimi, oğlanlarımı, nəvələrimi bura gətirməkdə məqsədim o idi ki, onlar öz mənim atamın, babalarımın, onların yaşadıkları, doğulub böyüdülər bu kəndi görsünlər. Bu kənd haqqında onlardan müəyyən məlumat gəlsinlər, bu kəndi onlar sevsinlər. Nəvələrim və oğlanlarım bütün bu çətinliyə baxmayaraq, onlar çünki heç bu kəndi gəlib görməyiblər. Şəhərdə doğulub, şəhərdə böyüyüblər. Çünki onların da həyat şərti, təraifdir. Onlar da doğuldan sonra onların məcburi köçkün oldular və Sumqayıt şəhərində məskunlaşıblar. Lakin buna baxmayaraq, onlar da kəndə gəldilər və kəndi ziyarət etdilər. Bizim arzumuz, istəyimiz odur ki, bu kəndlər, dağ kəndləri hamısı bərpa olunsun, burada həyat yenidən başlasın və bura axar-baxarlı bir yerlər olsun. Biz də bütün kim də istəyirsə bu kəndi gəlsin, bura qalmağa, istirahət eləməyə bu kəndlər gəlsinlər. Mən ölkə prezidentinə öz minnətdarlığımı bildirirəm. Ona görə ki, bizim şəhidlərin canı bahasına bu torpaqlarımız alındı. 30 ildən artıq biz bu torpaqların həsrəti ilə biz yanırdıq. İstəyirdik ki, gələr bu kəndlərə və öz kəndlərə. Ancaq heç mümkün deyildi bir kəndə gəlmək. Ona görə də lakin bir prezidentimin səyi nəticəsində, onun dəmir yumruğu nəticəsində torpaqlarımız alındı və bu kəndlərə biz indi sərbəst gəlib gedə bilirdik. Eyni zamanda Qubadlı İcra Hakimiyyətinin başçısı Malik müəllimə öz minnətdarlığımı bildirirəm. Sağ olsun. Onun bütün kollektivinə, İcra Hakimiyyətinin bütün işlərinə öz minnətdarlığımı bildirirəm. Sağ olsunlar ki, bizim üçün şərait yaratdılar və biz gəldik, bu kəndi gördük. Bir daha minnətdaram. Vüqar müəllimə də minnətdarlığımı bildirirəm. Ona görə ki, Vüqar müəllim də 5 kilometr bu yolu bizlə bərabər gəldi. Piyada gəldi. Vüqar müəllim mən deyərdim ki, indiyə qədər hələ belə bir yolu getməyib. Çox sağ olun, Allah canınızı sağ eləsin. Getməyib. Çox çətinliklə gəldi amma. Çox çətinliklə gəldi, çox çətinliklə, ancaq gəlməliyik, biz gəlməliyik. Burada kim gəldi Vüqar müəllim? Bəli, bəli, öz yerimiz, yurdumuz, elimiz, obamızdır. Obamızdır, biz gəlməliyik. Allah hamımızın canı sağ eləsin. Təbiətin də Vüqar müəllim yəqin bu təklif göstərir.
Səngər dağıdır, Hündür dağ. Arkada görsənən. Arkadaşlar, Səngər dağıdır, bu tərəfdə, tərəfdə Əyin kəndidir və burada Mistan kəndidir. Köyərəbas kəndi də yuxarıda. Köyərəbas kəndi burada görünmür. Və oradan çəkmişəm o tərəfdən. Çəkilib, burada görünmür burada. Və burada Qarsa kəndi yenə buradan görünmür. Qarsa qayasını yəqin şəhmisiniz. Ha, çəkmişəm. Qarsa qayası, orada Qarsa kəndi. Yəni, gözəl bir mənzəri, gözəl bir yerdə olan bir kənddir. Burada bura gəlmək lazımdır. Bu kəndi abadlaşdırmaq lazımdır. Bəli. Bir daha görmək. Sağ olun. Sağ olun. Allah canınızı sağ eləsin. Olsun, Allah Həmişə yerinizdə, yurdunuzda olasınız. Can sağlığı ilə saqqallarımızın, nə bilim, insanlarımızın, cəmaatımızın canı sağ eləsin. Sağ-salamat qaydaq gələk öz elimiz obamızı. Hallava kəndində də olanları da can sağlığı arzulayıram. Buradan hamısına salamlar olsun. Şəhərin qeydiyyatındayam. Bəli. Ancaq onlar bu kəndə köçəcəklər. Ona qədər evdir. Hal-hazırda Hallavada ona yaxın ev var. Bəli. Onlar köçəcək. Onlara can sağlığı arzulayıram ki, onlar da elə kənd salınsın burada ərazilər. Salamat qayıtsınlar, gəlsinlər, bəli. Gəlsinlər öz yerlərində, obalarında göstərinlər. Sağ olun, Bayxan. Sağ olun. Sağ olun. Sağ olun. Vətəndir, ay oğul, vətəndir torpaq. Obanın o başı, bu başı olur. Yurdun məhək daşı, yurt daşı olur. Hər qarışdan ötürü savaşı olur. Yurdun hər bərəsi, hər bəndi torpaq. Vətəndir, ay oğul, vətən torpaq. Qılınçla qorudu xətayı yurdu, qılıncı zoruna dövlət də qurdu. Qoruya bildinsə gözünə nurdu, qoruya bilmədik tükəndi torpaq. Vətəndir ay oğul, vətəndir torpaq. Torpaq qorudunsa qapaq sənindir. Yurdunda od sənin, ocaq sənindir. Son ucda bir qarış torpaq sənindir. Yaxşını, yamanı örtəndir torpaq. Vətəndir ay oğul, vətəndir torpaq. İnsanın qəlbinin odu, ocağı, behiştin ünvanı, cənnət qucağı, cismin son gümanı, dayanacağı, şəhid ruhlarına kəpəndi torpaq. Vətəndir, ay oğul, vətəndir torpaq. Bir qarış torpaq da vətəndir, oğul. Vətənin qeyrətin çəkəndir, oğul. Qoruya bilmədik beş kəndi, oğul. Bizdən o zamandan küsəndi torpaq. Vətəndir, ay oğul, vətəndir torpaq. Yolunda oğul tək yarımadınsa, yurdunda qurd olub qarımadınsa, qanın bahasına qorumadınsa, yağı tapdağında itəndi torpaq. Vətəndir ay oğul, vətəndir torpaq. Onun da canı var, canı insandır. İliyi, damarı, qanı insandır. Ay Yusuf, ən böyük cani insandır. Haqqın dərgahında bədəndir torpaq. Vətəndir, vətəndir, vətəndir torpaq.